Astara rayonu Alaşa kənd sakini Qadir Sarbalayev bütün aidiyyatı qurumlara müraciət etsə də ona cavab verən olmayıb. Problemi isə 1957-ci ildə tikilmiş fərdi yaşayış evinin qəzalı vəziyyətdə olmasıdır. Deyir ki, yağış yağanda evin içi su ilə dolur. Valideynləri 2 az yaşlı uşağı ilə birlikdə dözülməz vəziyyətdə yaşayır. Müraciətindən sonra rayon icra hakimiyyəti evə baxış keçirsə də, yeni fərdi yaşayış evinin tikintisi üçün vəsaitin olmadığını bildirib. Qadirin sözlərinə görə yeni evin tikilməsini istəmədiyini deyib və bərpası təmiri üçün kömək istəyib. Dam örtüyünün təmiri üçün ona 200 manat pul təklif olunsa da, o bu puldan imtina edib. İcra başçının da yanında olmuşam. Nümayəndə var, Fövqəladə Hallar Nazirinin əməkdaşıdır. Gəlib baxıb, bizim kənd, bir kənd o tərəfdə qalır, adı Bəylər müəllimdir. Gəlib baxır, deyir ki, köynədən olmuş evdir, qəzası vaxtı itmiş evdir, yəni ki. Vaxtı etmiş evdirsə, mən bu uşaqlar bunun içində nətər saxlayım. İkisilə burada böyüdürəm, yağış üstümə düşür. Deyir, məndə vasitə yoxdur, dövlətin balansında pul yoxdur. Sənə heç nə düşmür. Xahiş edirəm, bunu göndərirəm, baxın. Azərbaycan vətəndaşıyam, gənc ailəyəm. 2 dənə uşaq var ATM-də, imkanım çatmıyor, atam xəstədir. İkinci qrup əldi, əsəb dərmanı alır. Onu sağ olsun dövlət, biz ki, ona pul ayırıb. Amma ayırdığı pul da özünə, güclə çatır onu, dərmanlarına. Bir dənə zəhmət olmasa, xahiş edirəm hamısından kimlər ki buna baxacaq, mənə yardım olsun, dəstək olsun bir gənc ailə kimi. Mən evimi bərpa edim, ev tikimi üçün uşaqlarımı çəkdim, məktəbə gedirəm, gələcəyin qadınıdır. Azərbaycan birinci xanımı deyir ki, gənc ailələrə, gələcəyin qadınlarına şərait yaratmaq lazımdır. Gələcəyin iki dənə qadını böyüdürəm, bu şəraitdə böyüdürəm. Xahiş edirəm hamısına mənə kömək olunsun. Deşiklərdir hamısı o vəziyyətdə. Oradan da yağış tökülündə salafan sərmişəm ki, uşaqların üstünə tökülür genə də. Sərməyimə baxmayaraq, genə bu vəziyyətdə. Genə xahiş edirəm hamısına ki, mənə köməklik olunsun. Belə yaşayış olmaz yəni. Mən də bir Azərbaycan vətəndaşıyam. Xidmətimi başa vurmuşam. Gedərəm hərbi xidmətə. Təzədən gedərəm, könüllü işləyirəm. Amma iki körpə uşağım var mənim ətəmdə. Getmişəm icra başçısı da sərəncam verib, baxış keçirilsin, vətəndaşa lazım olan kömək göstərilsin. Deyir, sən evin köynədən qalandı, suroku itib. Əgər suroku itibsə, mən suroku itə-itə evin içində iki uşağım var, anasız yenə deyirəm, böyüdürəm. Atamdır, anamdır, özüm 5 nəfər bu cəyin çabuk uçursa, bunun altında qalıb, ölsək. Adını da qoyacaq ki, suroku getmiş, bitmiş ev idi, altında qaldı, öldü. Belə şey olmaz axı, buna baxmaq lazımdır. Xahiş edirəm, köməklik olunsun. Burada hamısı göz qabağındadır, yağan yağış, oradan tökülür hamısı üstümüzə, salafan sərmişəm ki, yarısı, hamısı tökülməsi yarısı, bir dəqiqə hal-hazırda salafanın üstündə su da var, göz qabağında, qabların hamısı buradadır, bütün qablar buradadır hamısı, bu vəziyyətdir, bunu da vurmuşum ki, atam vurub, sonradan çeyləb, köməklə gələmişəm, bunu vurmuşam, ki bu saxlasın, bunlar olmasa, bu ev yoxdur, hal-hazırda bu rəmbələrçə sökülür. Şifirə baxın bir dənə, bura baxın, adi şifirdir, bax gör nə gündədir, qəzər vəziyyətində, mən bununla nə tərə şağımın altında böyüdüm. Hal-hazırda bu içində çəkdiyimiz yer yuxarıda bəyat çəkilişdə qeyd olunubdur, yuxarıdan tökülən sular hamısı, birbaşa tökülür bura, mən bu iki uşağı burada yatırdım, bu uşaq bunun suyun içində nə tər yatsın. Bir dənə zəhmət atmasa, baxın özünüz, ki nə vəziyyətdədir, tək bura deyil, buralardan tökülən yer var, buralardan tökülən yer, yəni tam yararsız vəziyyətdə deyil. Yəni, göz qabağında çəkirəm, əgər nümayəndə göndərin, xahiş edirəm artıq dərəcədə, Bakıdan nümayəndə gəlsin, Astara nümayəndəlini istəmirəm, Astara nümayəndəliyə gəlir, deyir ki, heç bir şey yoxdur, köynədən qalan evdir.